Salam əziz uşaqlar, bizim bugünkü mövzumuz heyvanların əhəlləşdirilməsi və insan həyatında rolu, canlıların insan sağlamında rolu və düzgün qidalanma barəsində olacaqdır. Əziz uşaqlar, ta qədim zamanlarda ibtidai insanlar qida əldə etmək məqsədilə ova çıxır və müxtəlif heyvanları ovlayır və bəzən də onların balalarını özləri ilə gətirərək özlərinin yaşadığı məskənlərdə də böyüdürdülər. Və nəticədə həmin vəhşi təbiətdə olan heyvanları insanlar özləri ilə birgə böyüdərək onlarda bir sıra güclü dəyişikliklərin baş verməsinə gətirib çıxartmışdır ki, bu da ev heyvanlarının yaranmasına gətirib çıxartmışdır. Məhz ev heyvanları insanlar tərəfindən əhəlləşdirilmiş vəhşi heyvanlardan öz başlanğıcını götürmüşdür. Və belə güman olunur ki, ilk dəfə insan tərəfindən əhəlləşdirilmiş heyvanlardan biri it olmuşdur. Məməli heyvanların əhəlləşdirilməsinə ta qədim zamanlardan başlanmışdır. Qaramalın, qoyun, keçi, dəvə bunların əhəlləşdirilməsinə ta qədim zamanlardan başlanılsa da və indi də bu davam edir. Və belə güman olunur ki, qaramal cinslərinin, yəni müxtəlif qaramal cinsləri var ki, ətlik qaramal cinsi var, südlük qaramal cinsi var, ətlik, südlü, qoşqu qaramal cinsləri var və belə güman olunur ki, bu qaramal cinslərinin əcdadı nəsli kəsilmiş vəhşi tur olubdur. Asiya və Avropa turu olmuşdur və hal-hazırda turun nəsli kəsilmişdir və tura təbiətdə artıq rast gəlinmir və uşaqlar, yadda saxlayırsınız ki, insanlar tərəfindən alınan cinslər də təbiətdə rast gəlinmir. Bunlar yalnız insanın qulluğu olan şəraitdə, yəni mövcud ola bilərlər, yaşaya bilərlər. Eyni zamanda atların da insan həyatında rolu böyükdür və atların, biz bilirik ki, müxtəlif cinsləri var. Eyni zamanda Azərbaycanda olan atlar əsasən minik atlarıdır, Qarabağ atıdır, Qazax, yəni Diliboz atıdır. Bu atlar Quba atlarıdır. Bunlar Azərbaycanda əsasən minik istiqamətində alırlar və belə güman olunur ki, bu atların əcdadı indi də Monqolistan düzənliklərində yaşayan Przhivayska atı və bir də Tarpanlar hesab olunur. Qoyunçuluğun da Azərbaycanın iqtisadiyyatında, heyvandarlığında mühüm rolu var. Qoyun cinsləri, ətlik qoyun cinsləri ayrıdır, südlük qoyun cinsləri, dərisinə görə, yəni yununa görə alınan cinslər tamamilə bir-birindən ayrıdır. Əziz uşaqlar, bildiyimiz kimi bəzi həşəratlar da, məsəl üçün bal arısıdır, tutu pəhqurdudur, bu həşəratlar da insanlar tərəfindən əhəlləşdiriblər və bunlara təbiətdə artıq rast gəlinmir. Yəni, baxmayaraq ki, tutu pəhqurdunun qanadları var, uçan kəpənəkdir, onu heç bu təbiətdə biz rast gələ bilmərik, çünki insanlar onları əhəlləşdirdiyi üçün onlar yalnız qapalı binalarda uça bilirlər. Bal arısından biz bilirik ki, müxtəlif məhsullar, bal, arı zəhəri, mum, dərə mum, və digər yəni qiymətli məhsullar alırıq. İpək qurdudan isə fiqiverin ipək qurdu barama, yəni sarıyaraq öz pupunu orada yerləşdirir və həmin baramadan təbii ipək parça alınır və biz bilirik ki, təbii ipək parça çox qiymətlidir. Süni ipək parçalar bitki mənşəlidir. Məsələn, şam ağacının oduncağından alırlar, amma təbii ipək parçalar isə heyvan mənşəlidir. Əziz uşaqlar, təbii ki, yadda saxlamaq lazımdır ki, necə ki, mədəni bitkilər insan tərəfindən qulluq olunmalıdır, ev heyvanlarının da insanın qulluğuna ehtiyacı var. Belə ki, ev heyvanlarının saxlandığı yerlər təmiz olmalıdır. Onların ev heyvanları özləri də təmiz olmalıdır. Onların peyvəndləri vaxtı-vaxtında vurulmalıdır. Onlar üçün yem tədarükü görülməlidir. Eyni zamanda ev heyvanlarına qulluq edərkən onlar incidilməməlidir. Ancaq uşaqlar, onu yadda saxlayın ki, ev heyvanları ilə təmasda olanda da, eyni zamanda onların məhsullarından istifadə edəndə də bir qədər ehtiyatlı olmaq lazımdır. Məsələn, əgər insan çiy süd içərsə və yaxud da duzsuz peynir yiyərsə, bu zaman bruselyoz xəstəliyinin törəkçisi olan bakteriyalar insana keçə bilər və insanda ağır həzm sisteminin olan bruselyoz xəstəliyinin yaranmasına gətirib çıxarda bilər. Növbəti mövzumu isə canlıların insan sağlamlığında rolundan gedəcəkdir. Təbii uşaqlar, biz bilirik ki, insan da təbiətdə mövcud olan bir növdür və digər canlılara mühit amilləri, həm cansız amillər, həm canlı amillər necə təsir göstərirsə, insan orqanizminə də canlı orqanizm
orqanizmdə təsir göstərə bilər. Məsələn, canlı orqanizmlərin insan sağlamlığına təsirlərin birinci ilə zəhərləmələrdən başlayaq. Biz bilirik ki, bitkilərin yaxşı məhsuldar olması üçün, yəni məhsul çox verməsi üçün bitkiyə biz gübrə veririk. Amma düşünsək ki, gübrələr kimyəvi maddələrdir. Həmin gübrələr torpaqdan bitkinin kökünə daxil olur və bitkinin hüceyrələrində toplanır. Və biz onlarla qidalananda, onlardan hədsiz ifrat dərəcədə istifadə olanda insanda zəhərləmələrə gətirib çıxarda bilər həmin gübrələr. Eyni zamanda biz göbələklərlə qidalanırıq, amma təbiətdə elə göbələklər var ki, məsələn üçün yalançı tülkü qulağıdır, solğun əzvaydır, milçək qırandır. Bunlar çox zəhərli göbələklər və onlarla qidalanma insanın ölümünə gətirib çıxarda bilər zəhərləmələrə və son nəticədə ölümə gətirib çıxarda bilər. Və bəzən zəhərli göbələklər özlərini yeməli göbələklərə də yəni oxşada bilər. Məsələn, solğun əzvay bizim daim istifadə etdiyimiz şampinyon göbələyinə çox oxşuyur və onun üçün də çox zaman onları səhv salmaq olur. Şampinyonun papağının altı çəhrayı rəngdədir, solğun əzvayda isə ağ rəngdədir. Təbii ki, bilmədiyimiz göbələkləri, yəni qida kimi istifadə etmək düzgün deyil. Amma əziz uşaqlar, yadda saxlayın ki, bəzən elə olur ki, insan elə yeməli göbələyi yeyəndə zəhərlənir. Buna isə səbəb göbələyin köhnə olmasıdır. Yəni göbələk dərilən günü ya o günü ya da sabahsı günü yeyilməlidir. 2-3 gündən sonra artıq onun hüceyrələrində zəhərli maddələr, azotlu birləşmələr çoxalmağa başlayır. Bu da insanda zəhərləmələrə, yəni gətirib çıxarda bilir. Və təbii ki, parazit orqanizmlərin insan orqanizmə də təsiri böyükdür. Parazitlər artıq biz əvvəlki dərslərimizdə qeyd eləmişdik ki, parazit başqa canlının bədənində yaşayır, onun hazır üzüv maddəsini qidalanır və öz zəhərini onun bədəninə buraxmaqla orada müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxarda bilir. Və parazit artıq biz parazit sahibi münasibətlərini keçmişdik. Parazitləri iki qrupa bölürük. Xarici parazitlər və bir də daxili parazitlər. Xarici parazitlərə bit, birə və gənəni misal göstərə bilərik. Məsələn, gənələr qotuluq xəstəliyinin törəcisidir. Onlar yəni insanın dərisində qoturluq törədir və bunlar asanlıqla əllə görüşəndə insandan insana keçə bilər. Eyni zamanda digər bir-birinin paltarlarından istifadə edəndə keçə bilər. Onun üçün də insanlar mütləqdir ki, şəxsi gigiyena qaydalarına əməl etsinlər. Elə göbələklər var ki, onlar mikroskopikdir, görmür və onlar bizdə dəri xəstəlikləri törədə bilirlər. Bunlar da xarici parazitlərdirlər. Bir-birinin ayaqqablarından, ev ayaqqablarından istifadə edənlər, corablardan və digər paltarlardan istifadə etməklə insanlar onları bir-birinə keçirdə bilər. Onun üçün də mütləqdir ki, yenə də qeyd edirik ki, şəxsi gigiyena qaydalarına mütləq əməl etmək lazımdır. Daxili parazitlərə gəldikdə, məsələn, insanın bağırsağında yaşayan insan askaridi, uşaq biz quyruğu, öküz solteri, qaraciyəri, bizdə parazitləyən qaraciyəri solucusunu buna misal göstərə bilərik. Öküz solterinin uzunluğu 10 metrə qədərdir. 4 metrdən 10 metrə qədər olan bir parazitdir. Və bu parazitlərin əksəriyyətinin sahibin bədəninə yapışması üçün sormacları və qarmaqları olur. Və bu parazitlər bizim hazır üzüm maddələrimizi qidalanır, öz zəhərlərini bizim bədənimizə və qanımıza keçirdir və bu da bizdə qurd xəstəlikləri deyirik, ürək bulanma, qusma, əsəbilik, gərginlik yəni yaranmasına və ağır xəstəliklərə yəni gətirib çıxarda bilir. Eyni zamanda bəzi bir hüceyrəli orqanizmlər var ki, onlar da insanda parazitlik eləyə bilər. Məsəl üçün, malyariya paraziti bir hüceyrəli orqanizmdir. Yəni, onlar mikroskopikdirlər, yəni gözlə görsənmirlər. Lakin, malyariya ağca qanadı insanı dişləyən zaman o həmin paraziti insana keçirdə bilər və insanda ağır malyariya xəstəliyini yəni törədə bilər. Eyni zamanda tripanosom, bu da bir hüceyrəli orqanizmdir və sesə milçəyi adlanan milçək insanın yəni dərisindən yəni dişlədikdə bu zaman insana həmin tripanosomları keçirdir və tripanosom insanda ağır sinir sistemli xəstəliyi olan yuxu xəstəliyini törədə bilir. Dizenteriya amöbü bir hüceyrəli heyvandır, mikroskopikdir, gözlə görsənmir, lakin qaynadılmamış su içdikdə, qaynadılmamış suyun içərisində bu cür amöbü, yəni amöblər çox ola bilər və insanda bağırsaq xəstəliyi olan dizenteriya xəstəliyi, yəni qanlı ishal deyirik biz buna, dizenteriya xəstəliyinin yaranmasına yəni gətirə bilərlər. Əziz uşaqlar, yadda saxlayın, həm malyariya paraziti, həm tripanosomlar, həm də dizenteriya amöbü, bunlar da hamısı daxili parazitlər, yəni bizim bədənimizin içərisində yaşayan parazitlərdir. Bu parazitlərdən qorunmaq üçün təbii ki, həm şəxsi gigiyena qaydalarını əməl etmək lazımdır. Qaynadılmamış su içmək olmaz. Meyvə və tərəvəzlər təmiz yuyulmalıdır.
olmalıdır. Eyni zamanda biz bilirik ki, ağcaqanadlar ən çox yumurtalarını suya qoyurlar və yumurtalar suda, yumurtadan çıxan sürfələr orada çoxalırlar. Onun üçün də malariya xəstəliyinə qarşı mübarizə aparmaq üçün bataqlıqları qurutmaq lazımdır. Eyni zamanda neftçilənmək lazımdır ki, onların sürfələri məhv olsun və parazitləri yaymasınlar. Əziz uşaqlar, növbəti dərsimiz isə düzgün qidalanmadır. Ümumiyyətlə biz bilirik ki, qidalanma insan orqanizmi xaricdən daxil olan qidalı maddələrin sayəsində maddələr və enerji mübadiləsinin getməsini təmin edən bir fizioloji prosesdir. Və insan digər canlılar kimi yaşamaq üçün mütləq qidalanmalı və onun bədəninə mütləqdir ki, züallar, yağlar, karbohidratlar kimi üzvü birləşmələr, su, mineral maddələr və vitaminlər daxil olmalıdır. Və təbii ki, yadda saxlayırsınız ki, insanın gün ərzində qəbul etdiyi qida onun qida rasionu adlanır. Və təbii ki, uşaqlar, mən qeyd elədim ki, qida rasionumuzun tərkibində vitaminlərin olması mütləqdir. Vitamin çatışmazlığı avitaminoz xəstəliyinə gətirib çıxardır. Məsələn, bu cədvəldə sizdə yediyimiz qidalarda olan A, B1, B2, B6, C və D vitaminləri, onlar hansı qidanın tərkibində daha çoxdur və onlar bizim orqanizmimizdə çatışmazsa hansı xəstəliklərə gətirib çıxardacaq, yəni cədvəldə verilir. Məsələn, A vitamini ispanaqdır, qaraciyərdir, kərəyağıdır, yumurta sarısı, bu cür qidalarda çoxdur və A vitamini çatışmazlığı insanın boyartması zəifləyir, bağırsaqların, ağciyərlərin formalaşması zəifləyir, zədələr əmələ gəlir, tüklərin və eyni zamanda dərinin formalaşması pozulur, gözlər axşama doğru getdikcə zəif görməyə başlayır, yəni toyuq körlüğü baş verir. Eyni zamanda fikir versəniz, B2, B1 və B6, yəni B qrupu vitaminlərinin çatışmazlığı insanda sinir sisteminin xəstəliklərinə gətirib çıxardır. B1 vitamin çatışmayanda insanda ağır beriberi xəstəliyinin yaranmasına sinir sisteminin xəstəliyidir, gətirib çıxardır. Eyni zamanda əzələ zəifliyinə, ürək fəaliyyətinin zəifləməsinə gətirib çıxardır. C vitamini bizə ən çox gün ərzində lazım olan vitamindir. Gün ərzində 50-100 mg C vitamini lazımdır. Çiğ tərəvəzlərdə və meyvələrdə daha çoxdur. Yəni onlar bişirdikdən sonra vitaminlər ümumiyyətlə tez parçalanan yəni üzvü birləşmələrdir. Və onun üçün də C vitamini qəbul etmək istəyiriksə meyvələr çiğ yeyilməlidir, tərəvəzlər çiğ qəbul edilməlidir. Və C vitaminin çatışmazlığı isə insanda skorbut xəstəliyinin yaranması. Bu zaman diş əti qanamağa başlayır, dişlər sağlam ola-ola laxlamağa başlayır və dişlər diş əti çəkildiyi üçün diş boynu açıq qalır və dişlər tökülməyə başlayır. C vitamini çatışmayanda oynaqlarda ağrılar baş verir, sümüklər yəni kövrəkləşməyə başlayır, immun sistemi aşağı düşməyə başlayır. D vitamini çatışmayanda uşaqlarda raxit xəstəliyi, yəni skeletin formalaşması, yəni pozulmağa başlayır. Əziz uşaqlar, təbii ki, bizdə qeyd elədim ki, gündəlik qida normamız, bizim qida rasionumuz və yediyimiz qidanın nisbəti necə olmalıdır, bu da bizdə qida piramidasını verir. Məhz Ümumdünya Səhiyyə Təşkilatı insanın gündəlik qida piramidasının piramidə baş şəkildə göstərilən nisbətdə olmasını tövsiyə edir. Yəni, üstün tövsiyəsinə görə gün ərzində qəbul etdiyimiz qidanın əsas hissəsini məmulatları təşkil etməlidir. Ondan az bir qədər meyvələr, daha az süd məhsulları, ət, balıq, quş əti və digər yəni ətlər qəbul edilməlidir. Ən az isə gün ərzində yağ və şirniyyat qəbul edilməlidir. Əziz uşaqlar, bugünkü dərsimiz bu qədər. Bu artıq bizim il ərzində olan sonuncu dərsimiz idi. Artıq biz yay tətilinə çıxırıq və sizə uğurlar, sağlam yay tətili keçirməyi arzulayıram. Hi students, I hope you are all fine and ready to have our English lesson. Let's begin our lesson for today. Today our lesson is called What is Wildlife? What does it come to your mind when I say wildlife? Wildlife is about the animals, the birds, reptiles, insects and other creatures that live on Earth. We are going to talk about the animals, birds and other living things species on the earth today. Animals and birds are classified under these subtitles. Mammals, reptiles, birds, fish and insects. Have you heard about any of them? Do you know the meanings of them? If not, then please sit closer, open your copybooks to take some notes, also open your books and follow the lesson with me.
First of all, I am going to explain you the mammals. I'll give you brief information about them and then we will do a short exercise about the mammals. Mammals live in the hot and cold countries. They have hair or fur. Their blood is warm. They give birth to their babies. They feed their babies with milk. They live on the land and have four legs. Mammals have different sizes. They eat meat, plants, and insects. The animals you can see in the picture are all mammals. Mammals are usually four-legged animals, and exceptionally there are some fish types and also some flying mammals also we have there. You know, the mammals can be cow, monkey, lion, giraffe, elephant, zebra, etc. These are all mammals. They've got fur, they give birth to their babies, and they usually have four legs. Now about reptiles. Reptiles do not have legs. Reptiles are animals that are crawling on the ground, and reptiles lay eggs and live in the holes in dry lands, rivers, and seas. They can't fly and they eat insects, meat, and plants. Reptiles' blood is cold. So these are the main information that you should keep in your mind about the reptiles. And examples for the reptiles are lizards, snakes, turtles, frogs, etc. Now let's talk about insects. Insects are those small creatures that you can see everywhere every day. Insects are everywhere. They don't have bones. Some of them have wings and can fly. Some insects do harm people, but some don't. Flies or termites are not good insects, but butterflies and bees are good insects. Bees make honey from flowers for us. I would say that all the insects are good insects because they have purpose in this earth. They all have some good duties. Even if, for example, the fly is bad for us, they can sting us, they have good duty, they have good responsibility in the world, like eating out the remains of some spoiled food, for example. If there weren't flies on Earth, life would be much more difficult. So all the creatures on Earth has its own purpose. After them, we are going to learn about fish, etc. too. But now, let's check our comprehension about mammals, reptiles, and insects. We are given some halves of some prompts. We have to match the necessary information and make a correct pair. Let's use our pen to do it together. Okay, so let's begin. Mammals are animals that, let's find the answer, live in water. Do mammals live in water with cold blood? Are they with cold blood? No. Mammals give milk to their babies. Just suddenly, if you notice the keyword, you can choose the answer directly. No need to read all the answers. So our keyword is giving milk to the babies. Yes, it's about mammals. So this is C. We chose C, so I'm deleting it. The second one. Reptiles are animals that... So reptiles have got cold blood, they lay eggs, and their skin is thick. So the answer for the second one is E. Okay, now about birds. What do we know about birds? I will continue with birds later, but now you can guess that birds can fly, yes? Also they give eggs, they lay eggs, let's find it. So the answer D is about birds. Lay eggs, you know, all the birds lay eggs. Most of them can fly, except penguins, yes, and ostrich. And their blood is warm. Now about fish. Fish are animals that live in water. Their blood is cold. So the answer is A. And the last one, dear students. Insects are animals that have got many legs and most of them have wings and they can fly. This is B. Now let's read about birds. All birds have feathers. They have a beak, two wings, and two legs. They breathe with their lungs.
They can be domestic or wild. Birds lay eggs too. You can see swallows, sparrows, pigeons, and other birds in the parks and gardens. Now we've got another exercise about birds. We have to choose true or false about the expressions. First, birds have four wings. Is it true or false? No, birds have two wings. That's why it is false. False means not true. Birds have hair. No, we don't call the hair of the birds as hair. We call them feathers. Okay? The thick hair covering bird's body is called feather. That's why it is wrong. Birds come from eggs. Yes, it is true because all the birds lay eggs. True. Birds have lungs. Yes, it's true. Birds have two legs. It's also true. They fly in the sky. Right. Majority of the birds fly in the sky. So this is the true answer. Now a little about fish. Fish live in water. Their blood is cold and they have bones and gills. They eat plants and worms. All fish have vitamin E. It is good for our eyes and brain. Eat more fish. You will have a good mind. Many people think that dolphins and whales are fish, but they are mammals. Their blood is warm. They feed their babies with milk and breathe with lungs. This is the end of our lesson for today. So today we learned about the wildlife and different species living there, like animals, insects, reptiles, and birds. This is a very interesting topic. Find out more about it on the internet and in the books and expand your knowledge about it. For now, I will say bye to you. Take a good care and see you later. Bye, students. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz miqyas və plan nədir olacaq? Coğrafiya Olimpiadasının son turunda müsabiqə iştirakçılarına nümunə əsasında Abşeron xəritəsini çəkmək tapşırığı verilmişdi. Müsbər heyəti finala çıxan 3 xəritədən ən düzgün tərtib olunanı seçməli idi. Hansı xəritə birincilik qazana bilər? Biz baxırıq ki, 3 xəritə təsvir olunub. Və üçüncü xəritə daha aydındır. Nə üçün? Çünki üçüncü xəritədə verilən şərti işarələr obyektlərlə üst-üstə düşür. Amma birinci və ikinci xəritədə biz həmin obyektlərin şərti işarələrini görmürük. Amma hər üç xəritə eyni dərəcədə kiçildilmişdir. Fəaliyyət tapışığına diqqət edək. Bizə A4 ölçülü vərəq, xətkeş, bir də karandaş lazımdır. Əziz şagirdlər, siz bu fəaliyyəti özünüz edə bilərsiniz hal-hazırda da. Bizə lazımdır nə? Partanın enini və uzunluğunu ölçmək. Yəni, siz məktəbdəsinizsə, partanın enini və uzunluğunu ölçə bilərsiniz. Hal-hazırda indi evdəsiniz. Ona görə siz evdəki masanın da uzunluğunu və enini ölçüb, həmin qayda ilə təsvir edə bilərsiniz. Məsələn, ölçmüşük biz 120 cm uzunluğu, eni 70 cm-dir. Partanı A4 vərəqdə təsvir etmək istəyirik. Bunun üçün biz həmin məsafəni kiçiltməliyik. Biz göstərə bilərik, məsələn, 120 cm məsafəni göstərə bilərik 12 cm. 70 cm-i göstərə bilərik, 7 cm. Bu zaman A4 kağız üzərində təsvir etmək daha əlverişli olacaq. Biz nə etdik? Hər iki en və uzunluğu 10 dəfə kiçiltdik. Deməli, bizdən soruşsalar ki, siz kiçiltməni necə apardınız? Biz söyləyərik ki, kiçiltməni 10 dəfə etdik. Ona görə də uzunluq 12 cm, en isə 7 cm oldu. Vərəqin küncündə partanın həqiqi ölçülərinin 1 cm-də nə qədər olduğunu qeyd edin.
nə qədər oldu? Biz 10 dəfə kiçiltmişiksə, demək, olacaq 1-in 10-a nisbətində. Yəni, həqiqətdə 10 cm, kağız üzərində 1 cm göstərilmişdir. Partanı həqiqi ölçüləri ilə vərəq üzərində təsvir etmək olarmı? 120 cm bizim A4 vərəqimizə uyğun olmayacaq. Ona görə də biz mütləq kiçildib onun üzərində təsvir edə bilərik. A4 vərəqi ortadan 2 yerə qatlayın. Partanın təsvirinin həmin vərəqdə yerləşdirmək üçün onu neçə dəfə kiçiltmək lazımdır. Bəli, vərəq kiçildikcə biz də həmin məsafəni daha çox kiçiltməli olacaq. Ümumiyyətlə, miqyas həqiqi ölçülərin kiçiltmə dərəcəsidir. Yəni, biz kartoqrafik təsvirləri apararkən mütləq kiçiltmələr etməliyik. Çünki yer kürəsini kağız üzərində olduğu böyüklükdə təsvir etmək mümkün deyil. Ona görə, böyük ərazilərdə milyon dəfələrlə, kiçik ərazilərdə min dəfələrlə kiçiltmələr aparılır. Deməli, bizim kiçiltməmiz asılı olacaq ərazinin sahəsindən. Miqyas nədir? Göstərilib burada miqyas 1-in 500-ə. Bu nə deməkdir? Yəni, 1 cm planın üzərində həqiqətdə 500 cm-dir. 1-in 500-ə nisbəti. Biz bunu belə də deyə bilərik. Bəs həmin 500 cm-i necə ifadə edə bilərik? Siz bilirsiniz ki, 100 cm-imiz 1 metrdir. Biz bunu belə də söyləyə bilərik. Planın üzərində 1 cm-də həqiqətdə 5 metrdir. Və yaxud da ki, burada miqyas verilib 1 bölünsün 100 min. Bu nə deməkdir? Yəni, burada 1 cm-də 1 kilometr göstərilib. Həqiqətdə 1 kilometr, plan üzərində 1 cm-dir. Bəs 1 kilometr olduğunu hardan bildik? 100 min cm. Biz bilirik ki, 100 cm-imiz 1 metrdir. 2 sıfır silirik ona görə. Qalır 1000 metr. Bilirik ki, 1000 metrimiz də 1 kilometrdir. Ona görə qalır 1 cm-də 1 kilometr. Şəkildəki təsvirdə A və B nöqtələri göstərilib. Biz həmin ardıcıllıqla baxın, hesablamanı apara bilərik. Məsələn, xətkeşdən istifadə edərək A və B nöqtələri arasındakı məsafəni tapırıq. Biz onu körpüdən keçməklə hesablaya bilərik. A-dan körpüyə qədər olan məsafə 3 cm, körpüdən B-yə qədər olan məsafə isə 6 cm-dir. Körpü budur, A-dan körpüyə, körpüdən B-yə qədər olan məsafə. Cəmi oldu 9 cm. Miqyas 1 bölünsün 10 mindir, yəni 1 cm-də 100 metr. Biz təsvirdəki uzunluğu tapmaq üçün nə etməliyik? Plan üzərində verilən məsafəni miqyasa vurmalıyıq. Çünki biz bilirik ki, 1 cm-də 100 metr göstərilib. Əgər məsafə 9 cm-dirsə, hər cm-də 100 metr olanda 9-u 100-ə vururuq, alırıq ki, onların arasındakı həqiqi məsafə 900 metrdir. Tapşırıqlara diqqət edək. Xəritənin miqyası 1 bölünsün 200 mindir. Xəritə üzərində yolun uzunluğu 16 cm olarsa, onun həqiqi uzunluğunu tapın. Bizə miqyas verilib. Baxaq görək, miqyas 200 min cm-dirsə, biz onu çevirə bilərik kilometrə. Kilometrə çevirsək, bilirik ki, 100 min cm-imiz 1 kilometrdir, 2 kilometr edəcək. Xəritə üzərində yolun uzunluğu 16 cm. Əgər hər cm-də 2 kilometrdirsə, biz 16-nı 2-yə vurmalıyıq və cavabımız 32 kilometr olacaq. Burada M miqyasın kəmiyyətini, X xəritə üzərindəki məsafəni, H isə həqiqi məsafəni ifadə edir. Göstərilən düsturlarda çalışmanı həll etmək mümkündür. Növbəti tapşırıq. Yer səthində A və B məntəqələri arasında olan məsafə 27 kilometrdir. Miqyası 1 bölünsün 900 min olan xəritədə bu yol neçə santimetr olar? 27 kilometri biz kiçiltməliyik, plan üzərində təsvir etməliyik.
1 santimetre 9 kilometr uyğun gəlirsə, biz 27-ni 9-a bölməliyik. Yəni 27 kilometri 1 santimetrdə 9 kilometr olmaqla planda 3 santimetrdə təsvir edə bilərik. Odur ki, yenə də həqiqi məsafəmiz 27 kilometr, miqyasın kəmiyyəti 9 kilometr, xəritə bərabərdir həqiqi məsafə bölünsün miqyasın kəmiyyətinə. Xəritə bərabərdir 27-ni bölürük 9-a, o da eləyir 3 santimetr. Cavab 3 santimetr olacaq. Üçüncü çalışma, ərazidən keçən dəmir yolun uzunluğu 450 metrdir, yolun uzunluğu təsvirdə 9 santimetrdir. Miqyası tapın. Əziz şagirdlər, siz riyaziyyatı yaxşı bilirsinizsə, bunu mütənasibliklə də etmək mümkündür. Biz baxırıq ki, 450 metr 9 santimetrə çevrilib. Burada düşünə bilərik ki, görəsən burada nə qədər kiçiltmə aparılıb. Yəni, rəqəmlərdən də bunu görmək olar. Yəni, siz hökm deyil ki, yalnız o düsturu tətbiq edərək bu məsələni həll edəsiniz, istədiyiniz yollarla çalışmanı həll edə bilərsiniz. Biz bunun üçün nə etməliyik? 450 metri çevirə bilərik santimetrə, sonra onu xəritə üzərindəki məsafəyə bölərik, yəni 9 santimetrə və miqyası tapa bilərik. Həqiqi məsafə 450 metr, xəritə üzərində 9 santimetr, 4500 santimetri bölmüşük 9 santimetrə, 500 santimetr almışıq. Miqyas formasında yazaq, cavab 1 bölünsün 500 şəklində olacaq. Digər tapşırığımızda isə biz dünyanın siyasi xəritəsindən istifadə etməliyik. Bakıdan Londona düz xətt boyunca uçan təyyarənin yolun uzunluğunu hesablamaq lazımdır. Təyyarənin sürəti saatda 800 km olduğunu bilərək yola nə qədər vaxt sərf edildiyini müəyyənləşdirin. Əziz şagirdlər, sizin dərsliyinizdə səhifə 48-də dünyanın siyasi xəritəsi göstərilib. Siz dünyanın siyasi xəritəsində Bakını və Londonu tapırsınız. Biz Londonun yerini bilirik və bilirik ki, Londondan Greenwich meridianı keçir. Odur ki, London və Bakı şəhəri. Və bunun üzərinə xəttkeşi qoymaqla onların arasındakı məsafəni müəyyən edirik. Deməli, London, baxın, mən 0 santimetri qoymuşam ora və Bakı. Baxırıq ki, Londondan Bakıya qədər bu, sizin dərsliyinizdəki xəritə üzərindəki məsafə təxminən 2,5 santimetrdir. Və biz Londonla Bakı arasında əvvəlcə həqiqi məsafəni bilməliyik ki, bizə təyyarənin sürəti verilib, biz zamanı tapa bilək. Bəs necə tapaq? Baxırıq ki, xəritənin miqyası verilib yuxarıda, miqyas 1 bölünsün 40 milyon. Miqyasımız da var, xəritə üzərindəki məsafəni də tapmışıq. Həqiqi məsafəni hesablayaq. Xəritə üzərində məsafəmiz oldu 2,5 santimetr. Miqyas 1 bölünsün 40 milyon idi. Bizə həqiqi məsafəni tapmaq lazımdır. Həqiqi məsafəni tapmaq üçün biz miqyasın kəmiyyətin xəritə üzərindəki məsafəyə vurmalıyıq. Biz bunu kilometrə çevirə bilərik. Eləyər 400, vurarıq 2,5-ə. Bizim həqiqi məsafəmiz var. Siz fizikadan bilirsiniz ki, gedilən yol bərabərdir sürətlə zamanın hasilinə. Bizim gedilən yolumuz məlumdur, yəni həqiqi məsafəmiz. Sürətimiz də məlumdur, 800 km, vuraq, zamanımız bəlli deyil, məçhuldur. Zamanı tapmaq üçün biz nə etməliyik? Biz gedilən yolu sürətə bölməliyik və aldığımız cavab olacaq bizdən istənilən vaxt. Leyla həyətdə, Maksud isə balkonda dayanaraq gördükləri eyni mənzərəni təsvir etmişlər. Təsvirlərdən hansının Maksuda, hansının isə Leylaya aid olduğunu müəyyən edin. Biz baxırıq ki, B şəkli yandan təsvirdir, A şəkli isə yuxardan təsvirdir. Deməli, əgər Leyla həyətdədirsə, Maksud balkondadırsa, A şəkli Maksuda, B şəkli isə Leylaya məxsus olacaq. Çünki A da yuxarıdan görünüşdür, B
B-də isə yandan görünüşdür. Leyla həyətdədirsə, o yandan görür, Maqsud balkondadırsa, yuxarıdan görür. Gördüyünüz kimi təsvirlər verilmişdir. Birinci də şəkildir, amma şəkil aerofoto şəkildir, yəni havadan çəkilmiş şəkil. İkinci isə çəkilmiş şəklin planıdır. Ərazinin təsvirini biz plan üzərində veririk. Plan tərtib etmək üçün ərazinin yuxarıdan görünüşü lazımdır. Nə üçün? Çünki biz ərazinin şəklini yandan çəksək, onda böyük obyektlərin arxasında olan kiçik obyektlər görünməyəcək. Odur ki, yuxarıdan çəkilməlidir ki, bütün obyektlər aydın görünsün. Amma foto şəkildə gördüyünüz kimi biz bütün obyektləri aydın görə bilmirik. Onların xüsusiyyətlərini müəyyənləşdirə bilmirik. Amma planda isə görürük nəyin hesabına? Şərti işarələrin hesabına. Şərti işarələr nəyi ifadə etdiyi burada göstərilmişdir. Bizdən nə istənilir? Bizdən istənilir ki, bunları müqayisə eləyək, təyyarədən çəkilmiş şəkil və plan və cədvəli tamamlayaq. Baxaq görək, ayrı foto şəkildə nəyi müəyyən etmək olar, planda nəyi müəyyən etmək olar. Bir daha nəzər salaq, əziz şagirdlər. Görürük ki, ayrı foto şəkildə hansısa coğrafi obyektlərin yerini, uzunluğunu görə bilirik. Amma xüsusiyyətlərini və daha ətraflı isə biz planda görürük. Deməli, biz ayrı foto şəkildə şəhər, kənd və çayın adı. Sizin dərsliyinizdə göstərilib ki, ayrı foto şəkildə görmürük, planda görürük. Bunu nümunə üçün veriblər. Çayın axdığı istiqaməti biz harda görürük? Planda, çünki istiqamət planda görünür. Meşədəki ağacların enli yarpaqlı və ya enli yarpaqlı olmasını bunu da planda görə bilərik. Çünki o şəkildə görünmürdü o. Ərazidən keçən yolu. Yolu görə bilirik ancaq həm ayrı foto şəkildə, həm də planda. Ərazidə gölün mövcud olmasını. Bəli, yuxarıdan çəkiləndə də göl görünür, planda da təsvir olunur. Yaşayış məntəqəsinin formasını, bəli, formasını da görə bilərik yuxarıdan çəkilmişdə, həmçinin planda da. Hansı təsvir ərazi haqqında daha dolğun məlumat verir? Gördüyümüz kimi plan daha dolğundur, çünki biz orada bütün coğrafi obyektlərin xüsusiyyətlərini də müəyyən edə bilirik. Planda obyektlər necə təsvir olunmuşdur? Planda obyektlər şərti işarələrlə təsvir olunmuşdur. Gördüyünüz kimi, həmin şərti işarələr, əziz şagirdlər, sizin atlasınızda da verilmişdir. Həmin şərti işarələrdən istifadə etməklə siz də planı oxuya bilərsiniz. Ümumiyyətlə, plan nədir? Plan ərazinin yuxarıdan görünüşünün şərti işarələrlə kiçildilmiş təsvirinə deyilir. Yuxarıdan görünüş quş baxışı görünüş də adlanır. Yəni, quş yuxarıdan necə görürsə, həmin görünüş plan təsviri zamanı istifadə olunur. Yuxarıdan görünüşün əhəmiyyətli olması ondan ibarətdir ki, burada coğrafi obyektləri müfəssəl təsvir etmək mümkündür. Plan təsvir edərkən bizə nə lazımdır? Miqyas əlbəttə ki, ərazi kiçildilməlidir. Sonra şərti işarələr lazım olacaq. Planda təsvir olunan şərti işarələr 3 qrupa bölünür. Konturlu şərti işarələr, xətti şərti işarələr və miqyassız şərti işarələr. Konturlu şərti işarələr o şərti işarələrdir ki, onlar ərazidə müəyyən sahəni tuturlar və onların sərhədləri var, konturları var. Məsələn, bağ, tarla, bostan, əkin yeri, meşə, bataqlıq, qumluq, çəmənlik və s. konturlu şərti işarələrə misal göstərə bilərik. Xətti şərti işarələr xətt boyunca uzanan obyektlərdir. Məsələn, kanallar, çaylar, yollar, rabitə xətləri, elektrik xətləri və s. misal göstərə bilərik. Miqyassız şərti işarələr. Bu obyektlər əslində miqyası əsasən kiçildiləndə tamamilə yoxa çıxır, yəni ölçüləri çox kiçikdir. Ona görə əslində planda təsvir olunmamalıdır ölçüsünə görə. Sadəcə olaraq vacib obyektlər olduğuna görə miqyassız da olsa planda təsvir edilir. Bunlara məktəb, xəstəxana, fabrik, zavod,
teleqüllə, heykəl, abidə, tək ağac, market, mağaza və s. misal göstərmək olar. Biz şərti işarələri bilməklə planı oxuya bilərik. Məsələn, baxırıq bu plana, görək burada nələr var. Görürük ki, planda göl verilib, planda yollar göstərilib, yolun üzərində körpü var. Biz bunu hardan bilirik? Şərti işarələr göstərilib, şərti işarələrdən istifadə etməklə biz bu planı oxuya bilirik. Baxırıq ki, burada kolluqlar var, burada meyvə bağı göstərilib. Burada meşə var, ancaq meşə enli yarpaqlı meşədir, çünki enli yarpaqlı ağac işarəsi var üzərində. Bu işarə bataqlığın işarəsidir, burada bataqlıqlar göstərilib. Və biz şərti işarələri bilməklə, baxın, bu planı oxuya bilirik. Tapşırığa nəzər salaq. Deməli, biz getməliyik A məntəqəsindən B məntəqəsinə. Görürsünüz ki, bu yol boyunca hansı coğrafi obyektlərdən biz keçirik, onları qruplaşdırmalıyıq şərti işarələrini və qruplaşdırmalıyıq ki, hansı qruplara aiddirlər. Baxırıq, görürük ki, A məntəqəsi qarışıq meşədir, çünki enli yarpaqlı və eyni yarpaqlı ağacdan ibarətdir. Sonra gedərkən həmçinin meyvə bağından, həmçinin çəmənlikdən yoldan keçərək, tək yoldan keçərək B məntəqəsinə daxil olacaqlar. Baxaq görək ki, hansı şərti işarələri necə qruplaşdırırıq. Biz əgər qarışıq meşədirsə, bağdırsa, çəmənlikdirsə, konturlu şərti işarələr, xətti şərti işarələr. Biz çaydan keçmişik, elektrik xətləri görmüşük, ona görə onlar xəttiyə aiddir. Miqyassız isə körpü və koldur. Deməli, A-dan B-yə gedərkən, biz həmin coğrafi obyektlərdən keçmişik. Bunu nəyə əsasən təyin etdik? Əlbəttə ki, şərti işarələrə əsasən. Öyrəndiklərinizi yoxlayın tapşırığına nəzər yetirək. Yenə həmin biz plandan istifadə eləməliyik. Səhv fikirləri düzəltməliyik. Baxaq görək, səhv fikirlər hansılardır. Çay qərbə axır. Baxırıq ki, bu çaydır. Ox qoyulub. İstiqamət göstərilir, həmin istiqamət qərb deyil, şimal-şərq istiqamətidir. Ona görə burada qərb səhvdir, olmalıdır, çay şimal-şərqə axır. Çayın üzərində metal körpü tikilmişdir. Baxırıq ki, çay üzərindəki körpünün işarəsinə biz şərti işarələrdən baxsaq görərik ki, o metal körpü deyil, taxta körpüdür. Ona görə metalın əvəzinə taxta körpü yazırıq. Təzəkənd qəsəbəsindən cənub qərbdə sıx enli yarpaqlı meşə yerləşir. Təzəkənd və cənub qərb. Burada enli yarpaqlı meşə yoxdur. Enli yarpaqlı meşə buradadır. Bura isə Təzəkənddən cənub şərqdədir. Qərbin əvəzinə şərq etməliyik. Təzəkənd A nöqtəsindən şimal şərqdə yerləşir. Baxırıq A nöqtəsi, bura Təzəkənddir, bura şimal şərq yox, şimal qərbdir. Ona görə şərqi silirik, şimal qərbdə edirik. Əziz şagirdlər, biz bununla da 6-cı sinifdə coğrafiya fənnini yekunlaşdırdıq. Bizim mövzularımız bitdi. Artıq bundan sonra siz yay tətilinə gedəcəksiniz. Yay tətilində coğrafi biliklərinizi artırmaq, daha yaxşı təkmilləşdirmək üçün sizə tövsiyə edirəm ki, yay tapşırıqlarına diqqətlə qulaq asasınız. Yay tapşırıqları üçün mən sizə nələri tövsiyə edirəm? Mütaliə etmək üçün kitab oxuya bilərsiniz. Bu kitablara Jules Verne'in Kapitan Grant'ın Uşaqları və Sirli Ada əsərlərini misal göstərə bilərik. Bunları oxusanız, sizin coğrafi bilikləriniz daha da təkmilləşər. Coğrafi biliklərinizi təcrübəyə çevirmək üçün siz nə etməlisiniz? Məktəblinin izahlı coğrafiya lüğətindən istifadə edə bilərsiniz. Bu lüğətdə siz biliklərinizi həm də təcrübəyə çevirmiş olacaqsınız. Xəritədən istifadə etmə təcrübənizi artırmaq üçün, yəni siz rahat-rahat xəritədə işləmək üçün nə etməlisiniz? Atlasdan istifadə edə bilərsiniz. Atlasda müxtəlif məzmunda olan xəritələri şərti işarələrin köməyi ilə
oxuya bilərsiniz. Coğrafi obyektlərin yerini, hündürlüyünü, dərinliyini təyin edə bilərsiniz. Bu sizə tövsiyə olunur. Yay tətilində siz həmçinin layihələr tərtib edə bilərsiniz. Layihə mövzusu olaraq sizə məktəb həyəti və yaxud ekoloji problemlər haqqında layihələr hazırlamağı təklif edirəm. Bununla siz layihənizi həmçinin gələcəkdə də reallaşdıra bilərsiniz. Sizin indidən kiçik layihələriniz olsa, gələcəkdə zaman-zaman həmin layihələrin üzərində işləyə bilərsiniz və sizə yardımcı təşkilatlar kömək edərək layihənizi reallaşdıra bilər. Müşahidə, toplama, təqdim etmə bacarıqlarınızın formalaşması üçün siz nə edə bilərsiniz? Yay tətilində gəzdiyiniz yerlərdə şəkil çəkdirirsiniz. Həmin şəkilləri toplayaraq foto albom şəklində və yaxud slaydlar şəklində sentyabrda yoldaşlarınızla bölüşə bilərsiniz. Bu zaman siz gəzərkən daha çox coğrafi obyektlərin xüsusiyyətlərinə fikir verəcək, çayların, dağların adlarını, meşələrin növlərini müəyyən etmiş olacaqsınız. Bununla belə siz coğrafiya fənninə sentyabrda çox lazımlı bir mənbə gətirmiş olarsınız. Və yaxud gəzdiyiniz yerlərdə müxtəlif süxurlar toplaya bilərsiniz. Həmin süxurları kolleksiya şəklində təqdim edə bilərsiniz. Bunlar sadəcə qısa mənim sizə yay tətilində coğrafiyadan təklif etdiyim tapışırıqları idi. Sizdə də daha maraqlı təkliflər varsa, siz daha maraqlı işlər görməyi düşünürsünüzsə, davam edin. Sizə uğurlar arzulayıram. Sağ olun, sağlam olun. Salam əziz şagirdlər, bugünkü mövzumuz layihə dərsi modelləşdirilmə 5-ci modul üzrə ümumi təkrar. Marketoloqun kim olduğunu bilirsinizmi? Marketoloq peşəsinin mahiyyəti sizcə nədir? Marketoloq kimdir sualını cavablandıraq. Marketoloq malların və xidmətlərin istehlak bazarında tələb və təklifinin araşdırılması ilə məşğul olan mütəxəssisdir. Şirkətin məhsullarının satışı üzrə ekspertdir. Bugün biz sizinlə birlikdə marketoloqlarıq. Biz tapşırıq aldıq. Bir neçə internet şirkətinə pandemiya şəraitində gələcək inkişaf yolları barədə məsləhət verməliyik. Sizcə internet və pandemiya necə əlaqəlidir? 2020-ci ildə pandemiya səbəbi ilə aşağıdakıların üzərinə düşən yük kəskin şəkildə artmışdır. Sosial şəbəkələr, video konferansların təşkili üçün xidmətlər, onlayn tədris mərkəzləri, internet mağazalar, qida çatdırılma saytları. Bütün bunlar internet xidmətləridir. Problem, istifadəçi nə qədər çox olarsa, server bir o qədər çox yüklənir. İnternet şirkəti 2021-ci ilin yanvarında yeni serverlərə ehtiyac olub-olmadığını və bunun üçün kifayət qədər pulun olub-olmadığını bilməlidir. Şirkətə kömək edək. Ona 2021-ci ilin yanvarında yeni serverlər lazımdırmı və bunun üçün kifayət qədər pulu varmı? İpucular, firmaya neçə serverin lazım olması nədən asılıdır? Növbəti ayda istifadəçilərin sayının nə qədər artacağını necə bilmək olar? Əvvəlki ayların məlumatları bizə sizcə kömək edə biləcəkmi? Şirkətin pulunun kifayət edib etməyəcəyini necə bilmək olar? Serverlərin sayı istifadəçilərin sayından asılıdır. İstifadəçi sayının əvvəlki aylarda olduğu kimi artacağını təxmin etmək, şirkətin gəlir və xərclərinin daha yüksək olduğunu sizcə aydınlaşdırmaq lazımdırmı? Layihənin məqsədi son 4 aydakı məlumatlardan istifadə edərək şirkətə 2021-ci ilin yanvarında yeni serverlər lazımdırmı və bunun üçün kifayət qədər pulu varmı sualını cavablandırmalıyıq. İstifadəçilərin sayı, şirkətin gəlir və xərcləri serverlərə daha neçə istifadəçi tab gətirəcək. Layihə dərsi modelləşdirilmə. Marketing şirkətlərinin yaradılması. Kiçik marketing şirkətlərində qruplaşaq. 2 nəfərdən ibarət marketing şirkətinə qruplaşaq. Hər bir şirkətin öz adı və şüarı olmalıdır. Onu da qeyd edək ki, şüar sizin əsas fikrinizdir. Sizi başqalarından fərqləndirir. Məsələn, sadəcə et bunu Nike şirkətinin şüarıdır. Fərqli düşün,
Apple şirkətinin şüarıdır. Layihə necə yerinə yetirilir? 1. Layihəni hazırlayacağımız internet şirkətini seçmək. 2. Növbəti ay üçün istifadəçi artımını hesablamaq. 3. Suala cavab vermək. Serverlər bu artıma dayana biləcək. 4. Serverləri almağın lazım olub-olmadığını qərar vermək. 5. Pulun çatıb-çatmayacağını aydınlaşdırmaq. Layihə necə yerinə yetirilir? Marketing tətqiqatı planı faizlik olaraq tapşırıqları aramızda bölürük, şirkətin adını və şuarını yazaraq qeyd edirik, planı saxlayarıq və onu laboratoriyaya yükləyirik, Excel-də layihə tapşırığını yerinə yetiririk, elektron cədvəli yada salaraq və onu laboratoriyaya yükləyirik, növbəti dərsdə PowerPoint-də layihəmizin təqdimatını keçiririk. Biz indi sizinlə 5-ci modulun mövzuları üzrə sual-cavabla təkrar edəcəyik. Mövzu 1. Modellərlə tanışlıq. Sual. Model tərəfindən xüsusiyyətlərin sürətini əks etdirilən obyekt necə adlanır? Subyekt, orijinal obyekt, mətin yoxsa mənbə? Cavab. Burada hər şey sadədir. Əlbəttə ki, orijinal obyektdir. Sual 2. Bunlardan hansı maddi modellərdir? Foto şəkil, diaqram, maket yoxsa mətin təsviri? Burada cavabımız maketdir. Biz bilirik ki, maddi modellər orijinal obyektin formasını və görünüşünü təkrarlayan əşyalardır. Təqdim olunanlardan yalnız maket formanı təkrarlayır. Sual 3. Qlobus yerin hansı xüsusiyyətlərini əks etdirir? Tərkib, ölçü, kütlə, forma. Qlobus yerdən daha kiçikdir və yüngüldür. Qlobus tərkib baxımından da fərqlidir. O, plastikdən hazırlanmışdır. Planet isə əsasən daşdan ibarətdir. Onların formaları isə eynidir. Mövzu 2. Cədvəl modelləri. Cədvəl xanalarının şaquli sırası nə adlanır? Sətir, sütun, dama, yoxsa diaqram? Sətir üfüqi sıradadır. Dama ayrıca bir xanadır. Şaquli sıra isə sütun adlanır. Cədvələ əsasən Marsda bir günün nə qədər davam etdiyini müəyyən edək. 1,152 saat, 25 saat, 2802 saat, 2 saat. Sətir və sütun kəsişməsinə baxırıq, cavabımız 25 saat. Cədvəl modelində orijinal obyektlərin siyahısı adətən harada yerləşir? Birinci sütunda, üst sətirdə, sətirlə sütunun kəsişməsində, sol yuxarı xanada. Cavab 1-ci sütunda, məsələn, əvvəlki cədvəldə orijinal obyektlər Venera, Yer, Mars planetləri idi. Mövzu 3 və 4 qrafik modellər, diaqramlar, Excel. Kəmiyyətin zamanla necə dəyişdiyini təsvir etmək üçün hansı diaqram növü uyğundur? Sütunlu, qöfslü, dairəvi yoxsa xətti? Cavab, dairəvi diaqram tamın hissələrini, sütunlu diaqram kəmiyyətlərin nisbətini yaxşı əks etdirir, zamanla dəyişiklikləri isə ən yaxşı xətti diaqramlar göstərir. Yeri gəlmişkən, qöfsü diaqramlar da mövcuddur, lakin biz onu hələ keçməmişik, cavab xətti diaqramlar. Fermer tarlanın 4-də 1-dən covdar, qalan hissəsində yulaf əkdi. Hansı diaqram əkin sahələrinin nisbətini düzgün əks etdirir? Cavab, bizə bütöv dairənin 4-də 1 hissəsini göstərən diaqram lazımdır. Excel hansı növ proqramlara aiddir? Kalkulyatorlar, diaqram redaktorları, cədvəl redaktorları, yoxsa browserlər. Belə proqramlar cədvəl redaktorları adlanırlar. Platformada iş. Biz platforma tapşırıqlarımızı mars.algoritmika.az saytında yerinə yetiririk. Ətraflı təhlil edək. İnternet şirkətlərinin seçilməsi. Şirkət haqqında statistik məlumatlar, orta artımın hesablanması və diaqramların qurulması. Biz layihəmizi yerinə yetirdikdən sonra onu laboratoriyamıza yükləyəcəyik. Dərsin yekunlaşdırılması, biz bugün sizə layihə modelləşdirilməsi mövzusu 5-ci modul üzrə ümumi təkrar mövzuları ilə tanış olduq. Sizinlə ilin sonuna gəldik. Yay tətili müddətində video.edu.az saytında təkrar dərslərimizi izləməyi tövsiyə edirəm. Diqqətinizə görə minnətdaram.